Dostlar, necəsiniz? Mən Aysə Cümşüdlü. Bugün sizinlə yenə bir video ilə qarşınızda olacağam. Gördüyünüz kimi, keçən səfər də demişdim ki, bu kitabdan, 4 sinif kitabından, yəni testlər və tapşırığın, yəni çalışmalarından işləyəcəyik. Və yəni aldım elə bu kitabı. Baxaq çalışmalarımıza. Deməli, burada mən belə çevirim. Aha. Deməli, çalışmalar burada var. Yəni, axırda da var. Narahat olmayın. Biz hələ buranı işləyək. Çünki ekran bu yerə qədər çatır. Ona görə başlayaq birinci çalışmamızda. Deməli, birinci çalışmada dərsimiz Zeriz və Zeriz Zeradan gedəcək. Məsəl üçün, baxın, burada deyir, choose a correct variant. Düzgün variantı seçin. Burada baxın, so və in your room. Bu bölmə Zeriz Zeradandır. Yəni, Zeriz və Zera bölməsidir bu bölmə. Və əlbəttə ki, başa salacağım sizə onu. Deməli, 4-cü sinif şagirdlər, diqqətlə mənə qulaq asın. Zeriz Zerad dedikdə, ikisi də var deməkdir. Lakin Zeriz təkdə işlənir, Zera isə bildiyimiz kimi cəmdə işlənir. İndi çalışmamızda, baxın, E artikl yazılıb, so və in your room. Burada E artiklağı təkdə işlənir cümlədə. Ona görə biz də buradan baxırıq görək, Zeriz var, demək, A variantıdır. Baxın, mən bir şey diqqət eləmədim. Nəysə, burada sual işarəsi var, deməli cümlə sualdadır. Ona görə bizdə nə eləyəcəkdir? Zeriz sözündə izi qabağa keçirəcək. Olacaq izəyə, yəni cavab D variantı. Burada iz zəyə yazacaq. İndi baxaq ikincisinə. Deməli, there big trees in front of our house. Demək, biz onda burada nə edəcəyik? Burada görürük ki, sual yoxdur, nəqli cümlədir. Ona görə bu tree sözün axırında da s olduğu üçün biz də bunu zerada verəcəyik. Yəni, cavab C variantı olacaq, zera. Aha, indi isə keçək üçüncüsünə. A library in the street. A library in the street. Aha, deməli, mən bir tane düzənə salmam. Aha, siz belə də eləyə bilərəm, yəni fərq etmir. Üçüncü cümləsində, a library in the street, küçədə bir kitabxana var, onda olacaq burada Zeriz. Zeriz burada, Zeriz olmadığına görə biz də there isn't verəcəyik. Yəni, bu küçədə kitabxana yoxdur. Geçək 4-də. 4-də baxaq. 4-də deməli deyir ki, a swing in the playground. Onda burada olacaq. Belə baxırıq ki, E variant. Burada 2 və 4-cü there is də uyğun gəlir. There isn't də uyğun gəlir. Axı burada article-ımız var idi. Ona görə 2 və 4-ü seçəcəyik. 5-ə baxaq. 5. Many toy cars in your child's room. Demək, baxaq, burada olacaq B variantı. Çünki B variantında 1-3-də there are, bir də there aren't. Çünki burada cars sözünün axırında S var. Ona görə cümlə cəmdədir. Biz B variantını götürəcəyik. 1 və 3. Bir saniyə. B
B variantını götürəcək. Aha. Deməli, bu səhifəmiz bitdi. İndi isə keçək o bir səhifə. Aha. Keçdik səhifə 4-də. Səhifə 4-də 6-cı suala baxaq. Deməli, deyir ki, 7 days in a week. Həftədə, bir həftədə neçəsi gün var. Hə, 7 gün var deyir. Biz də burada götürəcəyik. Deməli, cavab D variantı, zero. Çünki day sözünün axırında S var. Mən bir dənə karandaşımı tapa bilsəm. Deməli, biz də burada D variantını götürəcəyik. Aha, indi 7-ciyə baxaq. 7-də nə deyir? Zira a lot of variantlar var. Burada olacaq C variantı leaves. Çünki cəmdə olanda leaf olmayacaq. Leaves olacaq. Ona görə C variantını götürəcəyik. 8. Yəni, mən 1-ci sinifdən 5-ci sinifə qədər incəsində çəkə bilərəm. Tək siz istəyin nömrəm. Qoyuram orada, siz oradan baxıb, götürüb, WhatsApp-da yaza bilərsiniz. Deməli, 8-ə baxaq, 8. Deməli, 8, zero, burada olacaq 6 chairs. Çünki sayırıq neçə dənədir burada? 1, 2, 3, 4, 5, 6. Hə, 6 dənədir, ona görə biz də burada 6 chairs. 6 chairs. Burada S olmalıdır mütləq. Burada yoxdur görürsünüz. Amma olmalıdır. Bu variant heç deyil. Baxın, bu heç deyil. Bu B variantı heç deyil. C də deyil. D də deyil, E də deyil. Cavab, doğru cavabımız olacaq A variantı. There are 6 chairs and a table in the hall. 8-də A. 9-a baxaq. There is a big elephant at the zoo. A big beyaz deyə bilmərik. Çünki şəkilə baxsaq, burada ayı bir dənədir. Və iki dənə deyil. Yəni, çox deyil. Two beyaz. B də deyil. C, an elephant. C də deyil, çünki an artikılının yanındakı sifətdə S olmamalı. Sifət dedikdə, yəni isim. Big elephant, orada bir dənə elefant var və a big elephant. Doğru variant, E variantıdır. Ona baxaq. Onda nə deyir? Baxaq. Aha. Onda, there is, deməli, a pen is a pencil case. Pen deyə bilməli, a, an article mütləq olmalıdır. Lakin, burada a pen olmalıdır. Article-ın yanında a article-ı mütləq olmalıdır. Belə seçəcək səhifə 5-ə. Aha, səhifə 5-ə keçdik indidən. İndi 11-incisinə baxaq. 11-də nə deyir? Zero. Deməli, there are 5 books on the desk. Mən bu kitablar saydım. Deməli, 1, 2, 3, 4, 5. Aha, 5 dənə kitabdır və there are 5 books. C olacaq. İstəsəniz siz də baxa bilərsiniz. Baxın. 5 dənə kitab var burada. Aha. İndi baxaq 11-ci, 12-ci salam. Zira deməli, olacaq
four seasons, yine yar, bir ilde dört fəsil var. On üç. There is a map and two pictures on the wall. Sonra 14. Suala baxaq. There are 14. Aha. Four ships and a boat in the sea. Deməli 4 qoy 4 qoyun deyirdim. Cəmi və bir qayıq var. Keçək. Hə, 14-də qaralayım variantımızı. Four ships and a boat. 15 there is deməli a new capital olacaq. New capital ola bilməz çünki a artikli olmalıdır. A new capital ola bilməz çünki a artiklinin yanında isimdə s olmamalıdır. D capital ola bilməz. E-də də həmçinin. Olacaq 15-də də A variantı. Keçək səhifə 6-ya. Aha. 16-ya baxaq. There are burada olacaq D variantı 7 rabbits istəyirsiniz. Baxaq. Deməli 6 dənədir. Baxın. Deməli 1 2 3 4 5. Yo. 3 7 dənədir. 7. Mən çaşdım. 7 dənədir dostlar. Onda olacaq 7 rabbits. Yəni D variantı. 17. Zira deməli C variantı olacaq. Two mice in the kitchen. Çünki sıçan mouse olduğu üçün onu cəndə verəndə mice olur. Onda cavab olacaq C variantı. Biraz dərcəli olun. 18 there is deməli there is a horse and five sheep in the yard. Bir dənə bir şey deyim ki, sheep sözü qoyun deməkdir, düzdür. İndi sheep sözü cənlənəndə elə sheep də qalır. Sheep olmur. Ancaq elə sheep də qalır. Ona görə buna diqqət eləmək lazımdır. Deməli, burada da cavab B variantı olacaq. 19. Deməli, there is olacaq a bookcase and a piano in my room. İyirmi də nə deyir? Baxaq. Zira deməli many presents under the new year tree. Deməli, burada 8 present deyə bilməliyik. Çünki bir də saymayaq, vaxt gedir. 8 present heç deyə bilməliyik. Many present qəti ola bilməz. Much present bu da ola bilməz. Present-də həmçinin. Cavab olacaq B variantı. 20-də də B variantı olacaq. Belə tapşırıqlarımızı bitirdik. İndi isə sağollaşaq. Yəni, onu da bildirim ki, mən 6-cı, 7-ci sinifləri keçsəm də, yəni də ingilisini dayandırmayacağam və sizinlə birlikdə çəkəcəyəm ingilisini. Bu qədər. Nə başa düşmədinizsə, nə hansı bölməni istəyirsinizsə, 5-ci sinif, nə bilim, hansı dərslikdə, hansı mövzunu istəsəniz, nömrəmə yaza bilərsiniz. Mən başa düşəcəm, həmən bölməni çəkəcəm. Belə, hələlik, sağ olun, özünüzə yaxşı baxın. Sağ olun.